Üzeyir. Üzeyir. XIX əsrin sonları, 1885-ci il sentyabrın 15-də Azərbaycanın sənət ocağı sayılan Qarabağda Üzeyir adlı körpə dünyaya gəldi. Bu kiçik uşaq sonralar Azərbaycan mədəniyyəti və incəsənətində misilsiz xidmətlər göstərəcək və dahi bir bəstəkar kimi Azərbaycan tarixində dərin, silinməz izlər qoyacaqdır. Çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə, mənə qanat verən, mənə qanat verən. 19-cu əsrin sonlarında Azərbaycan bir çox ictimai siyasi hadisələrə şahid olmuş, tarixin bir çox sənədlərindən çıxmış, bir çox işləri imza atmışdır. Təbii sərvətlərinə görə daim Çar Rusiyasının diqqət mərkəzində olan Azərbaycan, müharibəvəz ziyalıların uzun və məşəqqətli fəaliyyəti sayəsində nəhayət ki, milli mövcudiyyəsində qovuşmuş və müstəqillik ideyalarının bünövrəsi sağlam təməllər üzərində qoyulmuşdur. Bununla yanaşı dərin köklərə, təməllərə malik olan Azərbaycan mədəniyyəti bu inkişafdan geri qalmırdı. Xüsusilə milli ziyalıların publisistik əsərləri sadə insanlar arasında geniş yayılırdı. Molla Nəsrəddin, Füyüzat, Həyat, İrşad, Tərəqqi kimi qəzet və jurnallar xalqın maariflənməsi yolunda fəaliyyət göstərirdilər. Milli ziyalıların əsas məqsədi isə xalqın milli oyanışı və milli məfkuranın əsas amala çevrilməsi idi. Bu məqsədlə Üzeyir Hacıbəyov da öz əməyini və zəhmətini əsirgəmir, Həyat, İrşad, Tərəqqi, Molla Nəsrəddin kimi müxtəlif qəzet və jurnallarda məqalələr, felyetonlar dərc etdirildi. Lakin Üzeyir bəyin Azərbaycan tarixində adının qızıl hərflərlə yazılmasının əsas səbəbi onun bir bəstəkar kimi şöhrət tapması və Azərbaycan peşəkar musiqi sənətinin əsasını qoyması ilə əlaqədardır. Onun həyatının bir hissəsi məhz bu evdə keçmişdir. Belə ki, dahi bəstəkarın öz ata-baba yurdu olan Şuşadakı evi 1992-ci ildə erməni qəsbkarları tərəfindən Şuşanın işğalı zamanı yararsız hala salınmış və xalqımız üçün mənəvi dəyəri misilsiz olan bu cür sərvətlərimiz də təəssüf ki, işğal olunmuşdur. Üzeyir bəyin xatirələrini özündə daşıyan əsas məkanlardan biri də ömrünün yarısını keçirdiyi həmin bu evdir. Gəlin dahi bəstəkarın ikinci evi olan bu məkanla yaxından tanış olaq. Bəlkə də onun musiqi ilə çağlayan ruhunu əbədi xatirəyə çevrilmiş bu məkanda biz də duyub hiss edərik. Qarşısında dayandığım bu piyano, görkəmli bəstəkarın unudulmaz əsərlərini yaratdığı və bəstəkarın yaradıcılığına hamımızdan daha çox bələd olan piyanostur. Kim bilir, bəlkə də dil açıb danışa bilsə, bəstəkarın həyatında bilmədiyimiz bir çox məqamlardan söz açardı. Üzeyir dünyası. Bu dünyanı əlbəttə Üzeyir Hacıbəyov özü yaradır.
zəngin tərcüməyi halı ilə, müxtəlif və mürəkkəb dövrlərdən keçən ömür yolu ilə, parlaq şəxsiyyəti ilə, çoxcəhətli fəaliyyəti ilə və şübhəsiz ilk növbədə ölümsüz yaradıcılığı ilə. Üzeyir Hacıbəyov Azərbaycan musiqi mədəniyyəti tarixində yeni istiqamət və milli bəstəkarlıq məktəbinin özülünü qoymuşdur. Mədəniyyətimiz sanki Leylin əvvəlcindən başlayan fikri bir çoxlarının düşüncəsidir. Yox, bununla mədəniyyət tariximizi qısaltmaq fikrimiz yoxdur. Amma nə deyilsiz deyil, ilin ilk mədəniyyət olayı deyərkən 1908-ci ilin yanvar ayının 12-sində tamaşaya qoyulan Leylin əvvəlcində yaratışır. Belə önəmli hadisənin məhz ilin ilk günlərinə təsadüf edilməsi də sanki qanlı uyğundur. Odur ki, bu haqda daha inanma danışırıq. İlk operamız barədə onun yaranma tarixi haqqında saysız araşdırmalar var və bununla yanaşı artıq 2 əsr keçməsinə baxmayaraq bu əsər gələn hər yeni nəsil öz füsunkarlığı ilə ovsunlamalara davam edir. Leyli və Məcnun operası 16-cı əsrin dahi Azərbaycan şairi Məhəmməd Füzulinin eyni adlı poemasına əsaslanmışdı. Bəstəkarın fikrincə, Füzuli poemasının ruhu, lirikası, Leyli və Məcnun poemasının romantizmi məhz muğam kimi möhtəşəm bir musiqi ilə təcəssüm oluna bilərdi. Beləliklə, Leyli və Məcnun operasının premyerası 1908-ci ildə, yanvar ayının 25-də Bakıda Hacı Zeynəlabdin Tağıyevin teatrında olmuşdu. Tamaşanın iştirakçıları, xanəndələr, dram aktyorları və sadəcə musiqi həvəskarları idi. İlk tamaşaya istedadlı aktyor və rejissor Hüseyin Ərəblinski quruluş vermişdi. Dirijor isə yazıcı dramaturq Əbdürəhim bəy Haqverdiyev idi. Sonrakı tamaşalarda isə Üzeyir Hacıbəyov özü və onun yaxın dostu və məsləkdaşı bəstəkar Müslim Maqamayev dirijorluq etmişlər. Tamaşanın bədii tərtibatında tanınmış publisist rəssam və ictimai xadim Əli bəy Hüseynzadənin rolu olmuşdu. İlk tamaşanı müşayiət edən orkestr bir neçə musiqiçidən, Üzeyir Hacıbəyovun seminariya yoldaşları olan həvəskar musiqiçilərdən ibarət idi. Muğam hissələrini isə ustad tərzənlər Qurban Pirimov və Şirin Axundov müşayiət edirdilər. Məcnun rolunun ilk ifaçısı görkəmli teatr və musiqi xadimi Hüseynqulu Sarabski olmuşdu. Bu rolu o elə böyük məharətlə yaratmışdı ki, tamaşadan sonra hamı onu Məcnun deyə çağırırdı. Leyli rolunun ifaçısını tapmaqsa o dövrdə çox çətin idi. Çünki 20-ci əsrin əvvəllərində müsəlman qadınlarının səhnəyə çıxmasına yol verilmirdi. Buna görə də teatrda qadın rollarını kişilər ifa edirdi. Bu səbəbdən də ilk tamaşada Leyli rolunun ifası məlahətli səsə malik olan və muğamları yaxşı bilən Fərəcov soyadlı bir gəncə tapşırıldı. Leyli və Məcnun operası yarandığı gündən xalq tərəfindən heyranlıqla qarşılandı və çox sevildi. Tezliklə bu opera Azərbaycandan kənarda da məşhurlaşdı. Əsər Azərbaycanlı aktyorların ifasında Zaqafqaziyanın, Orta Asiyanın, İranın bir çox şəhərlərində uğurla göstərildi və böyük rəğbət də qazandı. Ölkəmizdə görkəmli bəstəkarlar və ifaçılar nəslinin yetişməsində Bakı Musiqi Akademiyasının rolu böyükdür. Bu ali musiqi təhsil ocağı bir çox nailiyyətlər və qələbələr əldə edərək çətin yollar keçmişdir. Konservatoriya milli musiqi mədəniyyətinin uğurlu inkişafına böyük rol oynamışdır və Respublikadan uzaqlarda da rəğbət qazanmışdır. Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının bilavasitə sələfi Xalq Konservatoriyası 1920-ci il may ayının 25-də Respublikanın Xalq Komissarlığı Maarif Şöbəsinin tərəfindən açılmışdır. Dərin düşüncə və uzaq görənliyi ilə seçilən Üzeyir Hacıbəyov digər musiqi tədris ocağının yaranmasını da lazım bildi. Həmin tədris ocağının əsas işi xüsusi musiqi təhsilinə istiqamətlənmək, məqsədi isə hər il bütün profillər üzrə ixtisasçı musiqiçilər yetişdirməkdən ibarət idi. Üzeyir Hacıbəyovun yaradıcı ideyaları və praktiki səylərinin nəticəsində Respublika Konservatoriyası yalnız coğrafi mənada deyil, həm də öz
əsl öz təhsil istiqamətinə görə əsl Azərbaycan Dövlət Konservatoriyasına çevrildi. 23-cü illərdə konservatoriyanın rəhbərliyi daimi deyildi. Onun ilk rektorları Pianocu Presman və Weisberg idilər. Onları başqaları dəvəz edirdi. Lakin konservatoriyanın əsli ruhu və lideri həmişə Özür Hacıbəyov olmuşdu. Məhz o, bütün Azərbaycan musiqi mədəniyyətinin inkişaf yolunu istiqamətləndirmiş, cəsarətli milli klasik ənənələrin Avropa bəstəkarlıq yaradıcılığı ilə sintezini həyata keçirmişdir. Həmin dövrdə Özür Hacıbəyov qürurla qeyd edirdi. Heç kəs inkar edə bilməz ki, azərbaycanlılar ümumiyyətlə musiqi sevən xalqdır və düzgün istiqamətə ehtiyacı olan sağlam dərakiyə malikdirlər. 1939-cu ildə Özür Hacıbəyov rəsmi olaraq konservatoriyanın rəhbəri seçilir və o ömrünün axırına qədər bu vəzifədə olmuşdur. 1939-cu ildə konservatoriyaya arxitektura cəhətdən özünə məxsus gözəlliyi ilə seçilən qarşısında dayandığımız bu bina verilir və bugünə qədər Respublikanın ali təhsil ocağı burada məskunlaşır. Müxtəlif illərdə akademiyada tanınmış şəxsiyyətlər Üzeyir Hacıbəyov, Bülbül, Şövkət Məmmədova, Qara Qarayev, Sultan Hacıbəyov, Süleyman Rüstəmov, Cahangir Cahangirov çalışıb. Bununla yanaşı Bakı Musiqi Akademiyasının Fikrət Əmirov, Qara Qarayev, Zülfüqar Bağırov, Tofiq Quliyev, Sultan Hacıbəyov kimi məşhur məzunları olub. Şərqdə ilk ali musiqi təhsil ocağının yaranması ölkədə musiqi prosesinin irəliləyişi tamamilə yeni ruhda tərbiyələnən musiqiçilərin meydana gəlməsi demək idi. Bakı Musiqi Akademiyası bu vəzifə, müqəddəs vəzifəni şərəflə həyata keçirir və gənc əsrin musiqi mədəniyyətinin formalaşmasında əvəzsiz rol oynayır. ...1992-ci il may ayının 8-inə keçən gecə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun köməyi ilə Şuşa şəhərinə hücuma keçdilər. Uzun sürən artilleriya atəşindən və qeyri-bərabər qanlı döyüşlərdən sonra şəhər işğal olundu. Nadir tarixi memarlıq tikililəri, qədim abidələr, inanc yerləri, yaşayış binaları, hətta məzarlıqlar dağıdılmış, zəngin muzey və kitabxanalar talan edilmişdi. Bir vaxtlar təkrar olunmaz təbiətinə görə Qafqazın cənnəti adlandırılan Şuşanı dəyişmək üçün ermənilər insanlığa sığışmayan vəhşiliyə də əl atdılar. Üzeyir Hacıbəyov, Bülbül, Natəvan kimi tarixi şəxsiyyətlərin heykəllərini güllələdilər. Dahilərə güllə atılmaz. Bugün Bakının mərkəzində Şuşadan gətirilmiş 3 güllələnmiş heykəl var. Natəvan, Bülbül, bir də Üzeyir bəy. Üzeyir bəy bu dəfə erməni gülləsindən yayına bilmədi. Bu qədər ağrı acıdan sonra yayınmaq istəmədi yəqin. 1995-ci ildə Üzeyir Hacıbəylinin ad günü tədbirlərində ümummilli lider Heydər Əliyev sanki bunları nəzərdə tutaraq deyirdi. Dünya sivilizasiya xəzinəsinə Azərbaycan xalqı böyük töhfələr vermişdir. Bunların içərisində ən görkəmli yer tutan musiqi əsərlərini və dünyada məşhur olmuş və dünyanın hər yerinə yayılmış musiqi əsərlərini yaradan və Azərbaycanın çox əsrlik musiqisini sistemləşdirən, formalaşdıran və dünyaya təqdim edən Üzeyir Hacıbəyov olmuşdur. Biz bugün Üzeyir Hacıbəyovun 110 illik yubileyini qeyd edərək əmin olduğumuzu bildiririk ki, Üzeyir Hacıbəyovun irsi yaşayacaq və onun yaşadığı yerlərin hamısı ziyarətgaha çevriləcəkdir. Üzeyir Hacıbəyov Azərbaycan incəsənətinin canlı və gözəl tarixidir. Profesional musiqimizin banisidir. Hələ Azərbaycanda Sovet hakimiyyəti qurulmazdan qabaq,
Üzeyir musiqisinin cazibədar səsi çox uzaqlarda eşidilirdi. Bugün biz fəxrlə deyə bilərik ki, Üzeyir Hacıbəyov nəinki Azərbaycanın, eləcə də yaxın və orta şərqin ən böyük bəstəkarıdır. Üzeyir bəy sözün tam manasında xalq müğənnisi, xalq sənətkarıdır. Onun incə məlahətli musiqisi, necə deyərlər, yaranışdan gözəldir. Ona görə də Üzeyir nəfəsi xalqımızın qəlbinə tezliklə yol tapa bilir. Ona görə də xalqımız Üzeyir sənətini bu qədər sevir, bu qədər əzizləyir. Onun bütün həyatı doğma xalqının incə sənətinə xidmət etməyin ən gözəl nümunəsi idi. Üzeyir Hacıbəyov böyük istidadının bütün qüvvəsini bu işə sərf etmişdir. Təəssüf, min təəssüf, cərgəmizdən bir gözəl insan, təmiz vicdan, böyük ustad, böyük bir bəstəkar getdi. O yüksəldi, o artdı öz sovet xalqı ilə birlikdə, edib amalını ay tək, günəş tək aşikar getdi. Vətən xalq söyləyərdi hər zaman qəlbindəki tellər, onun sənət bağında əsməyib, əsməz quduz yerlər, yaşar azad könüllərdə, öz eşqi ilə bilir ellər, bağında kommunizmin verdi sonsuz bəhrə, bar getdi. Onun hər nəğməsi azad, ürəkdən gəlmə sənətdir, ona ilham verən qüvvət, elə hədsiz məhəbbətdir, o sənət aləmində bir şərəfdir, qalibiyyətdir, bizim əsrə böyük ustad, bahar gəldi, bahar getdi. Üzeyir bəyi mən bir dəfə görmüşəm və doğrudan doğrudan bu görüş ömrüm boyu mənim üçün böyük bir xatirəyə çevrilib. Əlbəttə ki, Muğam poemasını mən yazdığım zaman onun hər bir misrasında və ümumiyyətlə musiqi haqqında düşündüyüm zaman Azərbaycan musiqisi, onun gələcəyi, onun bugünü, onun gözəlliyi və dünya səviyyəsinə yüksəlişi, ümumiyyətlə musiqi ilə əlaqədar nə barədə düşünürəmsə, musiqi ilə əlaqədar əlbəttə ki, Üzeyir Hacıbəyov mənim gözlərimin qabağına gəlir. Üzeyir Hacıbəyovun şəfqətli gülüşü həmişə mənim xatirimdədir. Heç yadımdan çıxmaz, neçənci il olduğu yadımda deyil, ancaq onu bilirəm ki, dram teatrda, Əziz Beyov adına dram teatrda bir tamaşa qoyulurdu. Tamaşanın premyerası idi. O zaman çox adət elədi, çox sevərdi cəmaat. Foyədə gəzməyi, tənəffüslərdə foyədə gəzməyi çox sevərdi. O zaman bizim Əziz Beyov teatrı indiki musiqili komediya teatrının yerində idi. Tənəffüs zamanı cəmaat foyədə gəzirdi və mənə birdən dedilər ki, Üzeyir Hacıbəyov da buradadır. Və mən cəmaatın arasından Üzeyir Hacıbəyov axtarırdım. Çünki mən onun şəklini görmüşdüm, şəkildən tanıyırdım. Və nəhayət mən onu tapdım adamların arasında. O tək gəzirdi. Və mən cavan idim o zaman, çox cavan idim. Gedə-gedə arxaya çevrilib tez-tez Üzeyir Hacıbəyova baxırdım. Onun heç yadından çıxmaz əli, sağ əli ilə o dodaqların üstündə gəzdirirdi. Və mən ona diqqətlə baxdım, bir neçə dəfə baxdım. Nəhayət Üzeyir Hacıbəyov hiss elədi ki, bu cavan uşaq kimdirsə ona çox heyranlıqla baxır. Və bu zaman o mənə baxdı və çox belə şəfqətlə gülümsündü. Həmən gülüş ömrüm boyu yadımdan çıxmır, ömrüm boyunun şəfqətli gülüşü gözlərimin qabağındadır. Və mənə elə gəlir ki, Muğam poemasını yazdığım zamanda da Üzeyir bəyin o gözəl sifəti, o nurani sifəti həmişə gözlərimin qabağında olub. Əvvəla dəvətinizi qəbul etdiyiniz üçün Asan Körlər adından öz minnətdarlığımızı bildiririk. İlk sualım belə olacaq ki, Üzeyir Hacıbəyov Azərbaycan musiqisinin incisi edən nədir? Bilirsiniz, Üzeyir bəy haqqında düşünəndə qətiyyətlə demək olar ki, bu Azərbaycan xalqının taleyində doğmuş bir ulduza bənzətmək olar Üzeyir bəy nəyə görə? Çünki nadir şəxsiyyətlər deyilən olur dünyada. Həmin şəxsiyyətlər ki, xalqının, millətinin
həyatında misilsiz xidmətlər göstərir. Üzeyir Hacıbəyli də məhz belə xidmətlər göstərmiş nadir şəxsiyyətlərdəndir. İndi gəlin, necə deyənlər, xırdalayaq, incələyək mətləbi, Üzeyir Bey'in hansı xidmətləri əvəzsizdir, onun necə deyənlər, qiymətsiz əməlləri bu gün biz üçün son dərəcə əhəmiyyətlidir. Üzeyir Hacı Məoğlu'nun əsərləri hələ də dinləndir, gənc nəsil tərəfindən sevilir. Sizcə bunun səbəbi nədən irəli gəlir? Çünki Üzeyir Bey'in musiqiləri son dərəcə gözəl musiqilərdir. Bilirsiniz, necə ki insan gözəl havaya, gözəl suya, gözəl təbiyyətə, qövs-ü zəhir əlvan rənglərlə məftundur. Eləcə də gözəl musiqi insanın daxili tələbatlarından biridir. Biz nə üçün dünya klasiklərinin musiqisini sevirik? Çünki onlar son dərəcə gözəl musiqilər yazmış və neçə-neçə yüzlərlə bəstəkarın arasından seçilib, bugünə gəlib klasik bəstəkar adını almışdılar. Üzeyir Hacıbəy isə birinci olmasına baxmayaraq, sanki bu Azərbaycan xalqına Allahın bir lütfüydü, nəymətiydi. Onun yaratdığı bütün əsərlər son dərəcə gözəldir. Baxın, Leyli və Məcnunda bir gözəllik var. Arşın Malalan başqa gözəllikdir. O olmasın, bu olsun da musiqilər bizi heyran edir. Sənsiz, sevgili canlar, onu heç kim biganı qulağa asa bilmir. Hamısı ona vurğundur. Koroğlu operası öz möhtəşəmliyinə görə seçilir. Onun uverturası səslənəndə sanki bütün Azərbaycan xalqına bir çağırış elanı hamımızın qəlbində talatın coşur. Bu hamısı belə musiqiləri yaratmaq son dərəcə çətindir. Bu ancaq Allahın seçdiyi nadir istedadlara nəsib olan bir xoşbəxtlikdir. Üzeyir Bey də elə xoşbəxt sənətkarlardan biridir. Bəstəkar Azərbaycan Milli Operasının bayimsiyyədir bildiyimiz kimi. Onun ilk bəstələri operada Leyli Məcnun operası olmuşdu. Sizcə onun bu operanı yaratmaqdan bilmək istədiyi fikir nə olmuşdu? Çox maraqlı sualdır. Ümumiyyətlə, bəstəkar hər bir hansı əsər yaradırkən, bilin, o onun uzun illər, aylar, günlər qəlbində bəslədiyi böyük bir arzulardan doğur. Üzeyir Hacıbəyov da Leyli və Məcnun operasını haradasa 10 il qəlbində saxlamışdı bir arzu kimi. Çünki tarixdən məlumdur ki, o hələ Şuşada məktəbdə oxuyarkən uşaq xorunun nəzdində onları bəzən Şuşada tamaşaya qoyulan tamaşalarda iştirak etməyə dəvət edirlər. Və beləcə də o Əbdürrəhim Bey Haqverdiyevin dağılan ittifaq faciəsində orada bir yer var, uşaqlar, məktəblilər, yürgəzirlər, mahlı oxuyurlar. Həmin o məqamda uşaq xorunun tərkibində 12 yaşlı Üzeyir Bey ilə çıxış edərdi. Və bir gündə onu dəvət etdilər, böyük xanəmdə Cabbar Qaryardoğlunun ifası ilə bunu da Əbdürrəhim Bey Haqverdiyev bizim böyük dramaturgumuz təşkil etmişdi. Belə bir səhnəcik göstərdilər Məcnun Leylinin məzarı üstündə. Fəryad edir, ağlayır. Bu bir səhnə kimi Füzulinin qəzələri oxunur, buğan çalınır və sonda da uşaq xoru Şəbih İcdan oxuyur. Deməli, Üzeyir Bey burada çıxış edirdi. Ancaq həm də bu musiqini eşidirdi, Məcnunun fəryadını eşidirdi və onun uşağı qəlbi ilə onun üçün fərqi yox idi bu səhnədə. O artıq bunu həqiqət kimi qəbul edirdi. Böyük Cabbar Qaryardı onu elə Məcnun kimi qəbul etmişdi və bu onun uşaq qəlbində öz izlərini buraxmışdı. Deməli, Üzeyir Hacıbəyov Azərbaycan mədəniyyəti tarixində böyük bir miras qoyub. Onun qoyduğu miras gənc istedadlarımız tərəfindən davam etdirilir. Bu aspektdə görülən işlərə sizin münasibətiniz necədir? Əlbəttə ki, Üzeyir Bəyin yaradıcılığı özü bir məktəbdir. O yaradıcılıq bədii əsərlərdən ibarət
olsa da, elmi əsərlərdən ibarət olsa da, hərəsi insanlara, əgər bədii əsərlər bizə zövq verirsə, bizi həyatımızı gözəlləşdirirsə, biz Üzeyir Bey'in əsərlərinə, Neydi Məcudar, Şubalana, olmasın, olsun, Könolluya baxırıq, zövq alırıqsa, bu bizim həyatımızı gözəlləşdirir. Onun elmi əsərləri də bizi düşündürür, bizim musiqimizin tarixi ilə bağlı, bizim musiqimizin gələcəyi ilə bağlı, Üzeyir Bey'in elmi müddəaları həmişə qiymətlidir. Ən qiymətlisi isə odur ki, Üzeyir Bey'in əməlləri bu gün də davam edir. Yəni, Üzeyir Bey'in bədii əsərləri də bu gün bəstəkarlarımızı, aktyorlarımızı, rejissorlarımızı, kino sənətində çalışanlarımızı ruhlandırır, onları bu əsərlərə müraciət etməyə sövq edir. Həvəslə bugünkü sənətkarlarımız, istər gənclər olsun, istər müxtədir sənətkarlarımız olsun, Üzeyir Bey'in əsərlərini sevə-sevə ifa edirlər, istər teatr səhnələrində, istər konsert salonlarında, istər filarmoniyada. Yəni, Üzeyir Bey'in əsərləri bugün də yaşayır. Onun elmi əsərləri isə bugün də alimlərimizi, istər tanınmış alimlərimizi, istər gənc alimləri və yaxud tələbələri həmişə maraqlandırır və Üzeyir Bey'in ona görə də əsərləri, elmi əsərləri də daim aktualdır və yol göstərir. Azərbaycan xalq musiqisini, Azərbaycan profesional musiqisini necə öyrənmək lazımdır, necə elmini inkişaf etdirmək lazımdır, bu barədə gənclərə yol göstərir. Və bayaq qeyd etdiyim kimi, ən xoş gələn də odur ki, bugün bu işi davam etdirənlər var. Bugün gənclər Üzeyir Bey'in əziz xatirəsini unuldu, yaradcılığını yüksək qiymətləndirərək, istər bədii tərəfdə, istər elm sahəsində Üzeyir Bey'in yolunu davam etdirir. Onun, necə deyərlər, sələfləri olaraq, xələfləri olaraq bu şərəfli adını daşıyırlar. Bugün Üzeyir Hacıbəyev aramızda yoxdur. Lakin onun ruhu hələ də yaşayır və hər daim yaşayacaq. Onun ölməz xatirəsi Leyli və Məcnunda, Koroğlu'nda, Arşın Malalarında, Xalq Mahnılarında və Muğamlarda yaşayır. Onun ruhu hər zaman dinlənərək, damarlarında Azərbaycan qanı axan hər bir kəsi riqqətə gətirən Azərbaycan Respublikasının himnində yaşayır. Azərbaycan var olduqca, onun bayrağı səmalarda dalgalandıqca Azərbaycan Respublikasının himni də Üzeyir Hacıbəyev də tarixdən silinməyəcəkdir.